Salam dostlar, bugün sizləri tamamilə yatırımsız olaraq 100 dollar qazandıran bir proyektlə tanış edəcəm. Proyektimizin adı Sentus One proyektidir. Aşağıda qeydiyyat linki yerləşdirmişəm. Həmin linkdən daxil olanda dostlar belə bir səhifə açılır. Burada ya Facebook-la ya da ki Google account-la tıklayırsınız, yəni hansından istifadə edirsinizsə, həmin accountların birindən daxil olub qeydiyyatdan keçirsiniz. Qeyddən keçmək deyəndə elə hər hansı bir akkaunta daxil olsanız, yəni saytın özünə birbaşa yönləndirilmiş olacaqsınız. Belə, hesab edək ki, qeyddən keçsiniz. Necə ki, mən artıq bunu etmişəm. Daha sonra nə istəyəcəyiz dostlar? Daha sonra burada biz, belə deyim, bu sayt bizə Sentus adlanan token verir. Və bu tokenlər, belə deyim, 100 dollar değerindədir. Biri 1 dollara bərabərdir. Və həmin dollarlar hər həftənin, səhv eləmirəmsə, ikinci, beşinci günləri bizə həmin bu 100 dollardan faiz gəlir və həmin gələn faizi biz artıq pula çevirə bilirik. Yəni minimumda pul çıxartmaq üçün 1 dollarımız kifayətdir. Yəni bu 100 dolları biz çıxarda bilmirik. Yalnız bunun faizi gələcək, həmin faizi biz daha sonra çıxarda bilirik. Qeyddən keçəndən sonra əziz dostlar biz nələr edirik? İndi o barədə danışaq. Əvvəlcə siz birjalar var. İndi həmin birjaları sizə göstərim. Həmin birjaların birində mütləq qeydiyyatdan keçməlisiniz. Gəlin, mən artıq birində qeydiyyatdan keçim. Gəlin, bunu kopyur eləyək. Taxtıram. Aha. Burada özün ətraflı oxuya bilərsiniz. Burada 4 dənə birja var. Bu birjaların birində mütləq qeydiyyatdan keçməlisiniz. Mən məsləhət görürəm Interstellar'da qeydiyyatdan keçəsiniz. Mən də artıq burada, çünki özüm də burada qeydiyyatdan keçmişəm. Digər birjaları istifadə eləmirəm. Ona görə sualınız olsa buradan verə bilərsiniz. Fərz edək ki, bu birjanın qeydiyyatdan keçəcək. Bu Interstellar'ın da aşağıda qeydiyyat linkində hər ehtimala qarşı yerləşdirərəm. Əgər kimsə bu saytda tapmasa bu bölməni. Belə. Buranı bağlayaq. Aha, əziz dostlar. Belə bir səhifə açılacaq. Burada bu işarənin üzərinə tıklayırsınız və burada dili seçirsiniz. Hansı dildən istifadə edirsiniz? Biz Türk dili var, Rus dili var. Mən Rus dilini seçirəm. Və daha sonra növbəti sağa tıklayıram. Burada deyir, qaranlıq, fon qaranlıq olsun, işıqlı olsun. Mən qaranlıq seçirəm, tutaq ki. Və növbəti. Burada bizə danışır ki, bu birja nələr var, nədir, nə deyil. Aha, bunların hamısını belə-belə tıklayırıq, keçir. Daha sonra burada bu Verity account var. İndi bu bölməyə üzərində tıklayırıq və parol seçirik hər hansı bir. Gəlin, misal üçün bir parol seçək. Olsun belə. Məsləhət görürəm ki, həm belə deyim də böyük hərflərdən, həm də kiçik hərflərdən istifadə edəsiniz və rəqəmlərdən istifadə edəsiniz. Və bura quş qoyuruq ki, bu qaydaları oxuduq, hamısını razıq və login tıklayırıq. Aha, login tıklayandan sonra əziz dostlar burada iki dənə bölmə var. Bu sizdə qırmızı olan bölməni seçirsiniz. Yəni təsadüfi kaşlokun seçilməsi. Buranı tıklayırsınız və sizə belə bir yazı göstərir əziz dostlar. Buradakı belə deyim də bu uzun bir hərf var. Belə yəni, hərflər rəqəmlər toplusudur. Bunu kapirovka eləyirsiniz. Yəni kapirovka deyəndə bunu mütləq yadda saxlayırsınız bir yerdə ya bir bloknotunuza. Məsələn, görürəm ki, bloknotunuza yazasınız və öz kompüterinizdə saxlayasınız və burada sözlər var. Həmin sözləri də mütləq bir yerə yazın, yadda saxlayın ki, sabah tutaq ki, nəsə bir problem olsa, akkauntunuzda daxil ola bilməsəniz, bunlardan istifadə edib daxil ola biləsiniz. Dediyim ki, bunları mütləq və mütləq yadda saxlayın. Daha sonra düşürsünüz aşağı və burada bu 3 dənə xana quş qoyursunuz ki, hər şey oxudum, razıyam və Perity account tıklayırsınız. Aha, gördüyünüz kimi burada hal-hazırda 0, təbii ki 0 balansınız olacaq. Daha sonra burada nə edirsiniz? Burada bu daxil olursunuz bu xeyləmin özünə. Burada Paltit var. Buranı tıklayırsınız və bu adres var burada. Bu adresi kapirovka eləyirsiniz. Kapirovka eləyəndən sonra qayıdırsınız öz akkauntunuza. Mən öz akkauntuma qayıdım sizə. Burada profil bölməsinə daxil olursunuz. Bu profil bölməsində mən artıq bunu etdiyim üçün ikinci dəfə edə bilmirəm. Bura öz belə deyim də həmin adresi bura yapışdırırsınız. Belə bir bölmə olacaq boşxana. Həmin boşxanaya bunu yazacaqsınız. Və orada sizə soruşacaq ki, hansı sosial şəbəkədən istifadə edirsiniz falan. Mən Telegram seçmişəm və Telegram seçdiyim üçün Telegram
Nickname'imi de yazmışam. Misal üçün orada başkaları da vardı. Yadından çıxıb. Siz hansından istifadə edirsinizsə onu seçib və öz belə deyim də nickname'imizi ora qeyd edə bilərsiniz. Və daha sonra update profil tıklayacaqsınız. Update profil tıklayandan sonra burada ya accept, yəni ki qəbul olundu və aşağıda da accept yazılacaq. Yəni bu da qəbul olundu. Və bundan sonra sizin işiniz hələ ki bitmir. Belə işinizin müəyyən bir hissəsi bitir belə deyək də. Aha. Dedim ki, bu Intercell'larda qeyddən keçib öz belə deyim də Stellar adresinizi oraya yapışdırırsınız və update profil tıklayırsınız. Daha sonra nə edirsiniz? Daha sonra belə deyim də sizin bu bura biz Tabavit account vurub bu Sentus'un burada ne yani ki təsdiqlənməyən belə deyim də coinlər var. Bunlar biz belə deyim də daha əlavə eləməliyik bu hesaba. Sizdə əgər sıfır balansınız varsa bunu hesab əlavə eləyə bilməyəcəksiniz. Bunun üçün nə edirsiniz? Tutaq ki bura belə deyim də lap bir xeyləminiz də olsa 1 2 belə də bu adresə hər hansı bir vəsait göndərməlisiniz. Yəni ki bu hesablardan birinə, məsəl üçün bu xeyləm ola bilər, Bitcoin Cash, BTC, mənim efir ola bilər. Yəni yəqin ki hər birinizin hə, belə deyim də birjalardan müəyyən bir xırda bir məbləğ də olsa coininiz var. Bura göndərə bilərsiniz. Yəni ki bu Cashlock'un aktiv eləməyi üçündür. Yəni saytın heç bir adəti yoxdur. Sadəcə birjanın aktiv olması üçündür. Yəni dediyim kimi çox kiçik, mən 15 sentlik, 16, 17 sentlik belə bir məbləğ göndərin. Mən məsləhət görürəm, belə deyim, yəni mən xeyləmə göndərmişəm. Siz də istəsəniz xeyləmə göndərin. Ya xeyləm şəklində, nəyim, ya Bitcoin Cash şəklində göndərə bilərsiniz. Hesab eləyək ki, yəni bu dediyim kimi bu yalnız birjanın aktiv olması üçündür. Belə deyək də sizin tutaq ki heç bir birjada misal üçün heç bir coininiz yoxdur, heç bir nə bilim token falan yoxdur, bunlardan heç biri yoxdur. Onda nə edirsiniz? Burada daxil olursunuz dediyim kimi Sentus'un əsas səhifəsində buradan tıklayırsınız. Bu Sentus yazılan ən əsas səhifəyə sizi yönləndirir. Bu səhifədə nə edirsiniz? Burada Paltit Sentus var. Buradan tıklayırsınız. Burada siz ala bilərsiniz. Necə alırıq? Daxil olursunuz. Burada gördüyünüz kimi müxtəlif yollar var. Ta ki sizə ya Payeer, PerfectMan və s. istifadə edirsinizsə bu yazı var, belə deyim də banner. Buranın üzərinə tıklayırsınız. Və əziz dostlar burada tutaq ki tutaq ki Payeer-dən sizin dollarınız var. Payeer-i tutaq ki Stellar-a almaq istəyirsiniz. Yaxşı, 1 dollara 6 düşür. Siz tutaq ki alın 0,5 dollarlıq. 3 xeyləm düşür. Amma əziz dostlar onu da deyim ki tutaq ki bu cür alanda xeyləmin qiyməti biraz baha başa gəlir nisbətən də. Yəni 50 sent yəqin ki hər birinizdə belə deyim də havayı var, nə bilim ya 0,4 falan. Yəni, bunu alandan sonra bunu eləyəndən sonra bu da admin var. Admin dediğim kimi əvvəlcə əziz dostlar siz bu profil bölməsinə Stellar accountunuzu eləyəndən sonra burada daxil olub, yəni ki bu tipdə ala bilərsiniz. Və admin tıklayırsınız 24 saat ərzində tutaq ki Payeer-dən təbii ki yüklüyürsünüz, pul bura yönləndirilir, sizi birbaşa yönləndirir Payeer hesabı, oradan pulunuz çıxarılır və 24 saat ərzində, 24 saat yazır amma əslində tez olur, 5-6 saat ərzində bəzən lap tez xeyləmlər sizin öz accountunuza artıq bu adresinizə gəlib çatmış olur. Birjanıza buradan da baxa bilərsiniz. Tutaq ki bu birja var, birjaya tıklayaq, gəlin. Gördüyünüz gibi mənim balansımda 3 xeyləm var. Bu da 0,10. Dedim ki mən 3 xeyləmi almışdım 0,5 dolar, yəni 50 sentə, amma dediğim kimi həmin abonentlikdən alanda biraz baha başa gəlir. Yəni qiyməti bir baha deyəndə yəni siz dediğim kimi çox kiçik bir məbləğdə alın. Yəni böyük bir məbləğdə almayın. Lap bir dənə də ala bilərsiniz, 2 dənə də, 3 dənə də. Fakt belə əsas belə deyim də məsələ odur ki balansınızda xırda da olsa bir vəsait olsun. Daha sonra əziz dostlar, hesab eləyək ki artıq göndərdiniz. Göndərəndən sonra əgər belə deyim də sizin balansınız artıq gəlib düşdüsə pul, burada daxil olursunuz birjaya və birjada Tabavit token var. Buranı tıklayırsınız. Burada dediğim gibi seçirsiniz bu hisse var, yani ki hamısı. Buraya yazırsınız Sentus. Sentus yazdıktan sonra buranın üzerine tıklayırsınız ve aktif vurursunuz ve browse parolunuzu kaydediyorsunuz
Patverdit vurursunuz. Və biraz gözləyirsiniz ki, hesaba artıq bu hesabda gəlsin çıxsın. Aha. Sü. Centus da gəldi. Daha sonra tabaviti yenə vurursunuz. Divisini də vurursunuz bura. Yenə eyni qayda track aktiv vurursunuz. Patverdit. Aha, bu da artıq. Və axırıncını da tıklayırsınız və bonus var. Bonusun da üzərinə tıklayaq. Track aktiv. Parolumuzu qeyd edirik. Patverdi tıklayırıq. Aa, success yazıldı. Artıq uğurla bütün hesablar bura əlavə olundu. Belə dostlar, yəni bunu eləyəndən sonra dediyim kimi, bu bir balaca, bir xırda bir məbləğdə pul göndərsiz birjaya, birjanın aktiv olması üçün. dediyim kimi, bura Bitcoin kaş fərqi yoxdur, efir, nə bilim, stellar falan, nəysə siz göndərə bilərsiniz. Göndərəndən sonra birja aktiv və tabavit token tıklayıb, 3 dənə tokeni, Centus, bonus, belə dibisini bura əlavə eləyirsiniz. Belə, bu yanda əz dostlar işimiz qutarır. Və siz hər həftədən səhv eləmirəmsə ikinci və 5-ci günləri ödəmə olur. Bu 100 dolların faizindən gələn ödəmə olur. Həmin ödəməyə qazanından sonra siz neyiniz? Bu vod bölməsi var. Bu vod tıklayırsınız. Əgər sizin tutaq ki, artıq qazandınız. Burada hal-hazırda məndə sıfırdır. Yəni ki, heç bir təzə qeyddən keçdiyim üçün heç bir pulum yoxdur. Dediyim kimi, buranı seçirsiniz. Tutaq ki, burada misal üçün 1 dollarınız, minimum 1 dollar olmalıdır. Bizə 5 dollar, 10 dollarınız da ola bilər. Və bura məbləği yazırsınız. Tutaq ki, mən 1 dollar çıxartmaq istəyirəm. Və bu vıt tıklayırsınız. Dediyim kimi, əziz dostlar, əgər sizin ola bilər ki, tutaq ki, da deyərsiniz ki, EB yox, intersellarda sonradan qeydiyyatdan keçərəm. Elə də eləyə bilərsiniz. Əsas o da bu Centus-da qeydiyyatdan keçin. Bu 100 dollarınızı alın. Çünki ola bilsin, gələcəkdə artıq 100 dollar ödəmədim. 100 dollarınızı alın və həmin 100 dollardan faiz sizə gəlsin. Faiz gəlindən sonra, əziz dostlar, siz daha sonra tutaq ki, əgər sizin müəyyən qədər pulunuz varsa, tutaq ki, hesab eləyə burada 5 dollarınız varsa, onu çıxartmaq istəyir. Onu da daha sonra daxil olub intersellarda qeyddən keçə bilərsiniz, bura vəsait əlavə eləyə bilərsiniz və vəsait əlavə eləyəndən sonra birjanız aktiv olandan sonra burada digər Centus-u, DB-sini, nə bilim, bonusu bura əlavə eləyə bilərsiniz. Dediyim kimi, əvvəlcə qeyddən keçəndən sonra mütləq və mütləq bu profil bölməsində əziz dostlar, bu Stellar hesabınızı, yəni buradakı bu Stellar hesabınızı bunu, yəni xeyləmin adresinizi bura mütləq və mütləq qeyd eləməlisiniz və update profil tıklayırsınız. Belə əziz dostlar, yəni çox sadə bir proyektdir. Belə bir bazı uzun danışmama baxmayın. Yəni bir jada elə qeyddən keçirik, belə qeyddən keçirik. Yəni belə isə bəlkə bir az çətin gəlir. Bəlkə amma çox asan bir prosesdir. Daha sonra əziz dostlar, burada necə qazanmaq olar? Əlavə olaraq necə stellara qazanmaq olar? Burada hər dəvət etdiyiniz dostunuza görə əlavə siz 50 centusda qazana bilərsiniz. Yəni 50 dollar. Yəni 2 nəfər dəvət etsəniz bu artıq 100 dollar eləyir. Yəni siz bunu çıxarda bilmirsiniz. Siz bunu sadəcə olaraq həmin pullar sizə faiz olaraq işləyir. Yəni, həmin pullardan faiz gəlir və həmin pulları, dediyim ki, 1 dollar yığılanda həmin pulları artıq çəkə bilərsiniz. Əziz dostlar, bu proyektdən də pul çəkmək barədə artıq əgər çəksəm, o barədə də video çəkib kanalımda yerləşdirəcəm. Ona görə də, əziz dostlar, kanalıma da abunə olmağı unutmayaq. Video baxdığınız üçün bir daha hər kəsə təşəkkürlər. Sağ olun.